Bir də belə bir şeylə var əzizlər. Məsələn, mən gəlib əgər ona kimsə səsvisə deməli pul alıb yalanlamısa, açıq aydın deməli mən səsimi sizdən pulla almışam. Hərəkət seçki blokundan 33 saylı Xətai 1-ci seçki dairəsindən deputatlığa namizəd Ruslan İzzətli təşviqat kampaniyası çərçivəsində növbəti dəfə seçiciləri ilə görüşüb. Görüş zamanı onların problemlərini dinləyən Ruslan İzzətli bildirib ki, bəzi namizədlərin ərazidə abadlıq işləri aparmaqla seçiciləri ələ alması yol verilməzdir. Sakinləri seçkidə aktivliyə dəvət edən namizəd bildirib ki, əvvəlki illərin təcrübəsindən irəli gələrək deyə bilər ki, seçkiyə qatılmayan sakinlərin səsləri saxtakarlıq etmək üçün istifadə olunacaq. Ayıb bir məsələ. Yəni gələcək bura 600 manat, 1000 manat yürüb bura bir asfalt ekəcək. Bu sizin səsinizi bununla alacaq. O Miralimlər söhbət. Bəli, sizin Miralim. Yox, heç nə eləməyib. Nəyini? 9-cu binada ev yandı. Nəyini? Heç nə eləmədi. Nəyini? Heç nə. Bir də belə bir şeylə var əzizlər. Məsələn, mən gəlib əgər ona kimsə səsvisə deməli pul alıb yalanlamısa, açıq aydın deməli mən səsimi sizdən pulla almışam. Deyirəm bax sənə pul alsa, park saldım, səsini verdim. Gəl mənim qapını döy. Qardaş, biz kim cavanı göstərir. Ona görə də hamımız gedəcəksiniz. Danışırsan, bu cür söhbət olunursa, bu cür deyilənlər əməl olunacaqsa, əlbəttə ki, siz valla siz gedin araşdırın, mənim 30 yaşım var, mən 25 yaşım. Bu ölkədə haqqı səs sizə veriləcək. Sizə dəstək veririk, sizin dalınıza gələcək. Allah eləsin. Yaşasın. Cavanlarımız. Biz siz tərəfiyik. Heç nədən narahat olun. Ona görə hərkəs öz binasında, məhləsində tanışdır, insanlar seçki gəlsin. Mən kimsə inanmaya bilər mənə, amma birdən artıq ən ərzində ora bir səs olursun ki, bülleteni qalmasın. Mən siz gedin mənə səs verirsiniz, məsələn burada. Burada hər məntəqədə 1000 seçici var. Onun məsələn keçən dəfə yer olmuşdur. Hər məntəqədə aktiv insanlar, savadlı insanlar, düşünən insanlar gedir mənə səs verir. 500 də getmir. O getməyərə yerə Hüseynbala məlumə səs vermiş olur. Yemçəkə də götürür onu, bülleteni tökür ora, faiz qalxdı yuxarı. Və özü mən bir söz vermişəm 2015-ci ildə. Mən Avropa Məhkəməsindən şikayət eləmişəm, bizim qərar veriləcək. Yəni, Hüseynbala müəllimin qasaqlı seçilməsinə görə hökumət 20.000 manat cərimələnəcək. Mən orada da hər dəfə demişəm, o pul alandan sonra millət vəkili seçildim, seçilməm, amma əminlik kimi seçiləcək. Çünki çox yüksək dəstək var. O pulu da bu dairədə ən yaxşı bal kim toplayacaqsa gənclərdən, bir il ərzində pul eləyəcək, iki il eləyəcək bilmirəm, hesab açıq olacaq, hamı ilə gəlib görüşəcək. Biz o pulu da verəcəyik onlara təqaüd. Yəni o 20 mini özüm almayacağam ki, mənim hüququm pozulsun. Çünki mən ona görə qazanmışam Avropa Məhkəməsinə ki, mənə budakılar səs verir. Ona görə qazanım ki, insanlar o saxtakarlığı düşələr.